Kendini bəhs etməyə yetər, qüdrətim yetər. Ulduzunu, ayını göydə mələklər öpər. Həm dəngində ya qazi, ya şəhid bir mən bitər. Ey istiqlalının əbədiyyət sancağı, Azərbaycan bayrağı. Yağınan min hiləsi küydən, kələkdən keçər. Sən sancılan ucalıb min mülüləkdən keçər. Dağlar yerinden oynar, daşlar ələkdən keçer. Göylərin nur yağmuru, yerlerin göy qurşağı, Azərbaycan bayrağı. Sən sənə azadlıq eşqim, sənə hür deyəcəyim. En son nəfəsində də sənə şehirdi.